Son dəqiqə xəbərlərinə görə bu gün əks hücuma keçmiş ordumuz artıq Murov dağını tam olaraq düşmənlərdən təmizləyib. Artıq Murov dağı Azərbaycanın tam nəzarətindədir. Bir neçə saat əvvəl isə Müdafiə Nazirliyi Ermənistan Hərbi Birləşməsinin komandanlığına təslim olmaq barədə təklif edib. Ermənistan Silahlı Qüvvələrinin Ağdərə yaşayış məntəqəsində yerləşən qarnizonunun tam məhv edilməməsi və döyüş itkilərinin sayının artmaması məqsədilə Azərbaycan Hərbi Komandanlığı tərəfindən bu istiqamətdə yerləşən erməni komandanlığına müqavimət göstərməmək, silahı yerə qoyaraq təslim olmaq barədə təklif edilib. Bir neçə dəqiqə əvvəl yayılan qeyri-rəsmi məlumata əsasən artıq Ermənistan tərəfinin Ağdərə qarnizonu təslim olub və ordumuz yüzlərlə erməni əsiri alıb. Qeyd edək ki, bu məlumat hələ rəsmi təsdiqini tapmayıb.